بسم الله الرحمن الرحيم اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاه والسلام على اشرف الانبياء والمرسلين نبينا محمد وعلى اله واصحابه اجمعين رب اشرح لي صدري ويسر لي امري وَأَهْلُ الْأُقَدَةِ مِنْ لِسَانِ يَفقهُ قَوْلَهُ. نə məşə Allaha əzə və cəllənin izni ilə Sulləmul Vusul adlı əsəri oxumağa davam edirik. Şeyx Əhməd Hafiz Əl-Həkəmi rəhimehullah şərhlədə kimdir Şeyx Əhməd ibn Ömər Əl-Həzmi həfizəllahın şərhi ilə. Keçən dərslərimizdə imanın şərtləri bölümünə keçdik. Allaha iman, mələklərə iman, kitablara iman və rəsulallara imanə qaldı keçdik düzümü rəsulallara imanda qaldıq. Axırıncı dərsimiz kitablara iman oldu da. Və bundan sonra Musannif Rahiməhullah rəsulallara iman haqqında danışmağa başlayır. Buyuruq ki Varusulihil hudaatil lil anam min geyri tafriqin və la iham. Rəsulallara iman Əlbəttə ki, rəssullar hidayət, insanlar üçün, bəşər övladı üçün hidayətdir. Aralarında heç bir təfriq, heç bir fərqləndirmə yoxdur. Rəssullar arasında heç bir fərq yoxdur. İmanın 4-cü rukunu rəssullara iman. Rəsul nədir? Rəsul xəbərçi, elçi, göndərilən və s. deməkdir. Göndərən isə mursildir. Rəssulları göndərən mursildir ki, bu da Allah həz və cəllədir. Göndərilənsə kimdir mursel. Göndərilən bütün peyğəmbərlər mursel göndərilən deməkdir. Yəni o kəs ki, ona vəhyi olunur. Və həmən vəhi təbliğ etmək əmr olunur. Həmin kəs rəsuldur. Əgər ona vəhyi olunur. Amma təbliğ əmr olunmursa, bu nəbidir? Rəsul kimdir? Ona həm vəhyi gəlir, həm də həmin vəhyi insanlara təbliğ etmək əmr olunur. Nəbi kimdir? Ona vəhy gəlir, amma ona əmr olunmur ki, həmin vəhyi insanlara təbliğ etsin. Bu elməhlinin yanında ən məşhur görüşdür. Hansı ki, Rəsul ilə Nəbi arasındakı fərqi bildirən görüş. Ancaq elməhli bu ikisi arasında fərq üzərində ixtilaf edə bilər. Yəni, ixtilafların hamısı ictihada dayanıb. Bunun üçün heç bir Quranda, sünnətdə, heç bir nas yoxdur ki, Rəsulla, dəlilin, Rəsulla, Nəbinin arasındakı fərq, heç bir dəlil yoxdur. Sadəcə alimlər ictihad edib, ictihad etdikləri üçün də ixtilaf baş verib. Hətta bəzi alimlər Rəsul ilə Nəbi arasında heç bir fərq olmadığını, hər ikisinin eyni şey olduğunu qeyd ediblər. Az bir el məhli bu görüşü tərciz edib. Yəni bu məsələ heç bir nəsə dayanmayan ictihadı məsələdir. Cümhur isə aralarında fərq qoyaraq deyiblər ki, hər ikisinə vahiy gəlir. Rəsul isə onu təbliğ etməklə əmr olunur. Elə isə hər bir rəsul eyni zamanda nəbidir. Amma hər nəbi rəsul deyil. Bəs əgər nəbiyə təbliğ əmr olunmursa, bunun nə faydası var? Bu vəhyin faydası nədir? Bəzi elməhlil deyir ki, fayda odur ki, dəvət üzərində savaş olmasın. Yəni Nəbi başqasını dəvət edir, ancaq dinə daxil etmək üçün onunla savaşmır, cihad etmir. Nəbi qılınc ilə cihad etmir. Yəni ümum olaraq hər ikisi dəvət edir. Amr Rasul qılıçla dəvət edir. Nəbi isə ilzam etmiş. Məcbur etmiş. Qılıçla cihad etmiş. Bəs hansı daha fəzildir? Rasul yoxsa Nəbi? Şək yoxdur ki, Rasul Nəbidən daha fəzildir. Qala İbn Əbil Əyz fi şərhi Təhəviyə İbn Əbi Əyz rahiməhullah Təhəviyənin şərhində buyurur ki, Vaqıd zekəru furuqan beynen nabi ve rəsul. Nabi ve rəsul arasında, nabi ve rəsul arasında fərq zikr olundu. Çox zikr olunub. Va ehsanuha annemennabbahulllah bi xaber is-semaa in amarahu en yuballiga ghayrahu fehuve nabi rəsul. Ən doğru görüş odur ki, ən yaxşı görüş odur ki, kimə Allah hözrəyəcə lətərəfində xəbər gəlibsə və onu insanlara təbliğ etmək əmr olunubsa, o nəbidir. La in lam yum'aru an yuballigh ghayrahu fa huwa nabi və leysə bir rusul. Əgər ona vəhyi gəlib, amma onu təbliğ əmr olunmayıbsa, o nəbidir, rəsul deyil. Şeyx İbn Əbil Əis bunu belə açıqlayır. Val hasil bunu bilmək sadəcə bir faydadır. Qul bunu bilməzsə, yəni heç bir irşkal yoxdur ki qul mütləq bilməlidir. Rasul nədir, nəbi nədir, arasındakı fərq nədir? Ehtiyac yoxdur. Bilməsi sadəcə bir faydadır. Yəni onun qulları, insanlar bunu bilməklə mükəlləf tutmaq olmaz. Bundan sonra rəsuluların göndərilməsi Allahın qulları üzərindəki ən böyük nemətlərindəndir. Allahın qulları üzərindəki ən böyük nemətlərindəndir. Əl-i İbn Əbil Əyz وإرسال الرسول من أعظم النعم الله على خلقه وخصوصا محمدا صلى الله عليه وسلم ابن عبد العزيز رحمه الله بيقول رُسُللارın göndərilməsi Allahın qullar üzərində ən böyük nemətlərindəndir. Ən böyük, ən əzəmətli nemətlərindəndir. Xüsusən Muhammad sallallahu alayhi və sallamın göndərilməsi Allahın qullarına olan neməti ən böyük lütfüdür. Kəma qala taala لقد من الله على المؤمنين أسباع سفيهم رسولا من أنفسهم يتلو عليهم آياته ويزكيهم ويعلمهم الكتاب والحكمة وإن كانوا من قبل لفي ضلال مبين آل عمران سورة 164-cü ayədə Allah hözə vəcələ buyurur ki Allah möminlər üçün öz içlərindən rəsul göndərdi öz içlərindən möminlərə rəsul göndərdi Mennallahu Allah minnət etdi. Allah möminlərə öz içlərindən rasul göndərməklə onlara minnət etdi. Onlara naimət verdi, onlara fəzilət verdi. Yatlü alayhim ayatihi ve zakkihim. Həm-i rasul onlara ayələri oxuyar, onları təmizə çıxartar. Veyullimuhumul kitabu vel hikməte. Onlara kitab və, və hikməti öyrədər. Vain kanu min qablu lafi dalalim mubin. Bundan əvvəl isə onlar açıq zəlalət içərisində idilər. Rəsul gəlməzdən əvvəl onlar açıq zəlalət içərisində idilər. Rəsul gəldi onlara kitabı və hikməti öyrətdi. Kitab hikmət nədir? Sünnətdir. Və qāla təala və mə arsalnəka illə rəhmetən lil-aləmin. Yəni Allah həzzə vəcəllə Ənbiya surəsi 107-ci ayədə buyurur ki, həqiqətən biz səni aləmlərə rəhmət olaraq göndərdik. Biz səni aləmlərə rəhmət olaraq göndərdik. Qalə Səferani Rəhiməhullahü Teala İmam Səferani Rəhiməhullahü Teala büruki in irsalər-rasul və inzaləl-kitab və şurə'əl-şərāi' minnətun minəllah təala büruki həqiqətən rəsuluların göndərilməsi və kitabların nazil edilməsi şəriətin gətirilməsi Allahdan minnətun minəllah təala Allahdan qullar zənn olan minnətdir Allahın qullara olan minnətidir həqiqətən ki kitabların nazil olmasının və rəsuluların göndərilməsinin hikmətini haqqı ilə anlayarsa, kim bunu haqqı ilə dərk edərsə, yəqin bilərsə şəriətin yerinə bəşər hökmləri gətirməyin, bu hökmlərlə hökm verməyin, küfründə ona küfr deməyin nə qədər batıl söz olduğunu anlamış olar. Əksinə batillərin ən batilidir. Əksinə şəriətin üsulunu öyrətməkdir. Çünki məlumdur ki, Allah əzze vəcəllə rəsullarını yalnız vəhyi mükəlləf olan kəslərə çatdırmaq və onunla insanlar arasında hökm olunması üçün göndərib. Vəhyi nə üçün göndərib? Mükəlləf olan kəslərə o vəhi çatdırsın və həmin kəslə həmin vəhi ilə insanlar arasında hökm olunsun. İnsanların bu hökmlərlə mühakimə olunması və bu hökmləri həyatlarına qanun etməsi üçün Allah həz vəcəllə vəhyi göndərib. Rəsuluların göndərilməsi və kitabların nazil edilməsi Allahdan qullarına minnətdir, fəzilətdir. Halbuki bunu etmək Allaha heç vacib də değildi. Allah istəsə bunu etməzdi. Nə rəsul göndərməzdi, nə kitab nazil etməzdi. Bu sırf fəzilətdir və qullarına olan lütf və rəhmətdir. Decek Allah ki Allahu Teala Taha surəsi 134-cü ayədə buyurur ki: "Və ənnə əhleknahum bi azabim min qablih. Ləqalu rabbənə ləvlə ersəltə ileynə rasulən fenətbiə ayətike min qabli an nazzələ və nəxə." Allahu Teala buyurur ki, əgər biz onları bundan əvvəl, yəni Allah Rəsulullah sallallahu əleyhi və səlləm-i göndərməzdən əvvəl əzabla məhv etsəydik, qövmü Təyyərlər ki Ey Rəbbimiz nə üçün bizə bir peyğəmbər göndərmədin ki biz də zəlil və rusvay olmazana və sənin ayələrinə tabe olaq. Yəni Allah həzə vəcəllə İsra surəsi 15-ci ayədə buyurur ki: "Əmə kunnə muəzzibīn hattə nəbəsər rəsūlə." Biz heç bir gövmə rəsul göndərməyincə əzab etmərik. Yəni Allah həzə vəcəllə Nisa surəsi 165-ci ayədə buyurur ki: "Rusulə mübəşşirinə və munzirinə" l'alla yakun lin nas ala llahi hujjatun ba'da r-rasul ba'da r-rusul allah azza va jalla buriki biz rasullari müjdələyən və qorxuzan olaraq göndərdik nə üçün göndərdik ona görə ki bundan sonra insanlar arasında allaha qarşı hüccət qalmasın insanların allaha bir bəhanəsi allaha qarşı bir hüccəti qalmasın allah azza va jalla rasul göndərməsəydi və kitabla nazil etməsə idi diriliş günü insanlara hüccət elər insanlar hüccət irəli sürə bilərdilər Allah azza və cəllə ilə bəhsə girərdilər bəhanə gətirərdilər amma Allah bütün bəhanələri, hüccətləri rəsullar göndərməklə kəsmişdir. Artıq insanların Allah'a qarşı hüccəti kəsilmişdir, hüccəti qalmamışdır. Bu Allahın qullarına sonsuz lütfüdür və qulları üzərindəki hüccətidir. Dünya və içərisindəkilər hamısı zülmət və lənət içərisindədirlər. Yalnız öz üzərlərinə risalət günəşin doğduqlarından başqa, əgər qulun qəlbinə risalət günəşi doğmayıbsa, qul Allah Rəsulullahə (s.ə.s)in gətirdiyi risalətlə və heylə nemətlənməyibsə, o nemətdən məhrum olubsa, ruhubbin risaletle qidalanmayıbsa o canlı olsa da əslində ölüdür. Canlı olsa da əslində ölüdür. Necə ki Allah həzə vəzələ ən am surəsi 122-ci ayədə buyurur ki: "Əo men kana meytan fa ehyaynahu və ja'alna lahu nuran yamshi fi yamshi bihi fi nās kəmammasəluhu fi zulumāt leysa bi xarij minha." Allah həzə vəzələ buyurur ki, məğər ölü ikən diriltdiyimiz və özünə də insanlar arasında gəzmək üçün nur verdiyimiz şəxs qaranlıqlar içində qalıb oradan çıxa bilməyən kəs kimi ola bilərmi Nur ilə gəzən insanlar arasında nur ilə gəzən kəs ilə qaranlıqlar çəsində zülmətlər çəsində qalıb oradandan çıxa bilməyən kəs eyni ola bilərmi Allah azze vəcə ilə bu ayədə möminlə kafiri qiyas edir Yəni mömin o kəsdir ki və hey ilə nurlanıb O nurla yolunu tapıb o istiqamət üzrə gedir. Nur onu haqq yoluna, doğru istiqamətə aparır. Kafir isə o nurdan və hidayətdən məhrum olub zülmətlər içərisindədir. Gedəcək yolu tapa bilmir. Qarşısındakı yolu görə bilmir. Onu aparacaq heç bir yol yoxdur. Bu ikisi eyni ola bilərmi deyə Allahu Teala güyas edir. Kafir və fasik zülmətlər içərisində olan ölüdür. Bəzisi bəzisindən daha şiddətlidir. Müslüman isə İslam nuru ilə yolunu tapmış və nəticəyə doğru irəliləməkdədir. Allah höccə və cəllə öz rəsulunu qulları ilə özü arasında vasitəçi olaraq göndərdi. Nə üçün? Qullarına nəyin faydalı, nəyin zərərli olduğunu onlara bildirsin deyə. Din tamamı ilə bu şey üzərində birnolub, bütün din bir şey üzərində birnolub faydaları cəlb etmək və zərərdən dəf etmək. Əddinu mabnü ala masalih fi jalbiha wad dara li maqabihi lil qabai. Din məsləhətlər üzərinə bina olunub. Xeyri cəlb etmək, məsləhəti cəlb etmək, zərəri isə dəf etmək. Allah rəsulullarını göndərib ki, insanlara nəyin faydalı olduğunu onlara bildirsin, nəyin zərəri olduğunu onlara xəbər versin. Qul öz ağlı ilə zərəri e, zəruri olaraq bilir ki, onun risalətə, şəriətə ehtiyacı var. Qul fitrətə muru başa düşür ki, onun risalətə, onun şəriətə ehtiyacı var. Onun doğru istiqamətə yönəldiləcək hökümlərə, rəssullara ehtiyacı var. Necə ki, xəstə biri bilir ki, onun təbibə, həkimə ehtiyacı var. Bir insə xəstəyəndə özünün həkimə ehtiyacı olduğunu yaxşı bilir. Bunu bildirmək üçün başqasına ehtiyac var? Yox. Lakin özünün xəstəliyi nədir, bilmir. Xəstəlinin dərmanı nədir, onu da bilmir. Sadəcə bilikə xəstə ehtiyacı var, həkimə ehtiyacı var. Tək bildiyi şey odur ki, onun həkimə və dərmana ehtiyacı var. Hətta qulun şəriəti olan ehtiyacı xəstənin həkimə olan ehtiyacından daha çoxdur. Çünki əgər həkim tapılmazsa, qulun bədəni ölər. Qulun bədəninin ölməsi onu cəhənnəm əhli etmir. Ancaq rəsul gəlməzsə, qul rəsulə tabe olmazsa onun ruhu ölər. Onun cəsədi yer üzündə gəzib-dolaşar, amma əslində o ölüdür. Qulun ruhunun ölməsi bədəninin ölməsindən daha ağır, daha şiddətlidir. Qul rəsulun gətirdiyi nur ilə yaşamazsa O heç vaxt dirilməyən bir ölü kimi gəzib-dolaşar. Əbədiyən o qəlb həyat tapmaz. Nə üçün? Çünki o qalbi yaradan Allah həzə vəcəllədir. Və onu yaradan yaxşı bilir ki, o qalbi nə ilə islah edər, nə ilə ifsat edər. O qalbi nə islah edərsə, Allah həzə vəcəllə onu əmr edər. Nə ifsat edərsə, onu da qadağan edər. Odur ki, qul yalnız Allahın şəriətini özünə hakim etməklə həyat tapır. Qul yalnız nə zaman həyat tapır? Allahın şəriətini öz həyatına hakim etdiyi zaman qul həyat tapır, onunla yaşayır. Amma əgər şəriətlə nurlanmazsa, bədənindən əvvəl onun qəlbi, ruhu ölmüşdür. Onun üçün artıq səadət, xoşbəxtlik bitmişdir. Bədbəxtlik onu bürümüşdür. Bulun saadetə yalnız və yalnız Rəsulullah ittiba ilə mümkündür. Necə ki Allah həzə vəcəle Araf surəsi 157-ci ayədə buyurdu ki: "Səlləzîne əmənû bihi və əzzəruhû və nasəruhû və ittəbəu-n-nûra-lləzî unzila mə'əhû ulə'aikə humul-muflihûn." Allah həzə vəcəle buyurur ki, ona iman gətirən, yəni peyğəmbərə iman gətirən, onu dəstəkləyən, ona kömək edən və onunla göndərilmiş nurun onunla göndərilmiş nur nadir Quran Quranın ardınca gedənlər isə nicat tapanlardır. Allah azze və zel nicat tapanlar olaraq kimləri zikr etdi? Peyğəmbərə iman gətirən, onu dəstəkləyən, ona kömək edən və onun gətirdiyi Quranın ardınca gedən. Bu ayə dəlalət edir ki, şəriət şəriəti hakim etmək və şəriətə muhakimə olmaq dinin əslidir şəriətdən üz çevirmək ondan başqasına muhakim olmaq açıq bir riddətdir açıq bir küfrdür çünki Allah həzə vəzce ilə buyurdu ki yalnız onlardır xilas olanlar şəriətə hakim edənlər öz həyatları şəriətə hakim edənlər yalnız xilas olanlar onlardır vəqalı səferani rahimehullah وهو وجه صحيح في تفسير الآيات لا مفلح إلا هم فدل على من لم يتبع شرع النبي فينتفع عنه فلا من من أصله. إمام سفراني رحمه الله بوريكي بو بو تفسير إن جزال تفسيره بو يوندان ان يخشى تفسير بلادكي افلاه Xilas olmaq yalnız bununla mümkündür. Şəriətlə mümkündür. Və bu dəlildir ki, kim şəriətə tabe olmazsa, şəriəti öz həyatına hakim etməsə, artıq onun üçün iflah olmaq, xilas olmaq bitmişdir. Artıq o həlak olmuşdur. Qal arxasınca buyurdu ki, "Fəlhudə vəl fəlah dairun haula rabi'a rəsalati wujudan aw adaman." Hidayət və iflah olmaq Risalet üzərində, risalet əhraf ətrafında dövr edir. Varlığı və yoxluğu ilə. Yəni risalet varsa, risalətə ittiba varsa, Rəsulə ittiba varsa, təbə olmaq varsa, iflah var, xilas olmaq var, hidayət var. Əgər yoxdursa, hidayət yoxdur, xilas olmaq yoxdur. In wujdatir risalet və hiya mutamessilat fi şəriəti lə taala wujdül fələh. Əgər risalet Tə tabe olarsa bir kəs Allah həzə və cəllə şəriətinə tabe olarsa risalət tapılarsa risaləti taparsa artıq onun üçün fəlah vardır. Artıq o iflaha tapmışdır, xilası tapmışdır. İzə intəfəət risalət və hiyə mütəməssilət fi kitabillahi və sünnətin nəbi sallallahu əleyhi və səlləm intəfə ə fələ vucudan au adaman. Yox, əgər risaləti tapmazsa Şəriəti öz həyatında tapmazsa bu isə Allah hözrəyəcəllənin kitabı və onun rəsulunun sünnətidir. Bunu itirərsə artıq iflahı itirmişdir. Xilas olmağı itirmişdir. Artıq o xilas olmaqdan məhrumdur. Yəni həqiqətən bu çox gözəl bir sözdür. Və bu əsli bir qaydadır. Məsələnin kökü hara dayanır? Allah hözrəyəcəllənin hökmü ilə hökm verməyə dayanır. Kim şəriətlə hökm verməzsə Artıq bu şərti iflah olmaq, xilas olmaq, nicat tapmaq şərtini pozmuşdur. Açıq şəkildə mürtəd, kafir olmuşdur. Şeyx buyurur ki, ey elm tələb edən kəs, sən bu haqda yaxşı düşünsən, bu haqda elm əhlinin sözlərini düşünsən, onda bu məsələ sənə günəş kimi açıq olar. Və qala شيخ الاسلام رحمه الله تعالى الرساله ضروره. ابن تيميه رحمه الله بيقول الرسالة رسالات زارو في صلاح العبد في معاشه ومعاده فكما انه لا سلا في الاخره الا باتباع الرسالة قلون حياته ونون رسالات زارو ردش. Rəsulata tabe olmaq, risalətə tabe olmaq zəruridir. Necə ki onun axirəti üçün Rəsulə ittiba zəruridir. Axirətdə nicaət tapmaq üçün, cənnətə daxil olmaq üçün Rəsulə ittiba, Rəsulata tabe olmaq necə zərurətdirsə, dünyada da bu zərurətdir. Dünyada da yaşaması üçün qulun bu zərurətdir. Və kəzalikə la lə salihə lehu fi ma'aşihi vəd-dünyaihi illə biittibai'ir-rasul. Bunun bunun için də onun qulun salih islahı, salih olması həyatı və dünyası yalnız rasula tabe olmaqla mümkündür. Fəl insən muhtarrun ilə şəriə. İnsan şəriətə möhtacdır. Ətədri məənə ennəl insə muhtarrun. Sən bilirsən məşi insan şəriətə möhtacdır, nə deməkdir? Şeyx buyurur ki, sən bilirsən mələ deməkdir. Yəni şəriəti özünə hakim seçməyin Onunla hökm verməyin və ona mühakimə olmağın zəruriliyi əql və fitrətlə bilinməsi zəruri olan məsələdir. Şəriəti özünə hakim seçməyin, ona mühakimə olmağın əql və fitrətlə zəruri olaraq bilinən bir məsələdir. Fəli insa muttarun ila şəriə fa'innahu bayna harakatayn. İnsan şəriətə muhtacdır, o 2 hərəkət arasındadır. İnsan 2 hərəkət arasındadır. Haraketin cazlubu bi hamma yanfehu. Onlardan bir hərəkət onunla mənfətli olan şeyləri, şəriətlə mənfətli olan şeyləri özünə cəlb edir. Mənfətli olan şeylərə nail olur. İkinci hərəkət nədir? Zərərli olan şeylərdən qaçır. Zərərli olan şeyləri özündən dəf edir. Burada fayda və zərəri ayırd etmək dedikdə, qəsd olunan hissə ayırma deyil. Yəni biz dedik ki, şəriət İnsan zərərə və ləxriyətə möhtacdır. Nə üçün özünə faydalı olan şeyləri bilsin, zərərli olan şeyləri də bilsin, onundan uzaqlaşsın. Düzdürmü? Ancaq burada qəsd olunan fayda və zərər hissiz deyil. Yəni insan hissə olaraq ona faydalı və zərərli şeyləri şəriət olmadan da bilir. Bilir ki, od onu yandıracaq. Və bilir ki, su su odu söndürəcək. Bunun üçün şəriət təciz var? Yox. Bilir ki, acı olanda su içmək lazımdır. Susuzluğu getdir, acılıq susuzluğu susuzluğu su getdirəcək. Bilir ki, soyuq havada soyuq su içmək olmaz, xəstələnəcək. Zərərli şeyləri bilir. Bunun üçün şəriət edəcəkdir. Düzdürmü? Qəsd olunan bu deyil. Əksinə, bunu heyvanlar da bilir. Heyvanlar da hissə olaraq zərərli və faydalı şeyləri bilir. Bəs burada məqsəd nədir? Və qala rahiməhullahü təala Şeyx Lüstan davam edərək buyurdu ki, bi qoulihi kənəfa al-iiman vət-tauhid vəl-adl vəl-bir vəs-sidq vəl-ihsan vəl-amānat vəl-atık. Yəni burada qəsd olunan fayda iman, Allaha imandır, təvhiddir, ədalətdir, yaxşılıqdır, sıdqdır, doğruluqdur əhsandır, əmanətdir. Bunları qorumaqdır insana faydalı olan şey. İnsan hisssi olaraq bunları bilərmi? Xeyr, bunun üçün şəriət lazımdır. Hisssi olaraq təvhidi bilə bilməz, imanın nə olduğunu bilməz, ədaləti, yaxşılığı, sıdğıyı bilə bilməz. Yəni fayda deyildikdə qəssondan budur. Bəs bu gün insanlar tərəfindən uydurulmuş hökmlər. Demokratiya, təvhidi, imanı, ixlası, ibadəti İbadətdə Allahı birləməyi əmr edirmi? Xeyr. Odur ki, şəriəti iptal etmək artıq rəsuluların vəzifəsini iptal etməkdir bu. Bu artıq rəsuluların vəzifəsini iptal etmək buna ehtiyac olmadığını bəyan etməkdir. Sənin verdiyin hökm bunları əmr etmirsə, artıq rəsuluların vəzifəsini yox etmək rəsulə ehtiyac olmadığını, onun gətirdiyinin lazımsız olduğunu deməkdir. Sənin verdiyin hökm demokratiya, Allaha imanı, ictihası, təvhidi, ədaləti, sədqi, yaxşılığa əmrlətmirsə, artıq bu o deməkdir ki, sənin rəsulara və onun gətirdiyi şəriətə ehtiyacın yoxdur. Və kəzəlik kəqala Rəhməhullahü təala İbn Teymiyyə Rəhməhullahü təala davam edərək vurur ki, "Kəna fi'l-iman vət-təvhid vəl-adl vəl-bir vəs-sədq vəl-ihsan vəl-amənat vəl-ifət vəş-şucə'at" Nəcə ki bu fayda şəriətin gətirdiyi insana fayda olan şeylər nədir? İman, təvhid, ədalət, yaxşılıq, sidq, ehsan, əmanət, iffət, şücaət, və ilim və səbir, və əmr bil məruf və nəhi anil münker. İlimdir səbirdir, yaxşılığı əmrlətmək, münkərdən çəkindirməkdir. Vəsilətül ərhəm, qohumlara yaxşılıq etməkdir. Və birrul valideyn, valideynlərə yaxşılıq etməkdir. Və ehsan iləcəyirən qohumlara, qonşulara yaxşılıq etməkdir və ədəl -hüquq, hüquqları, hüquqları, haqqları iadə etməkdir, haqqları yerinə gətirməkdir. Və ihlas, el-ihlasul amal, -əməl, əməldə ixtilaslı olmaqdır. Və təvəkkül alallah, Allaha təvəkküldür. Və istianət bihi, ona Allahdan istəməkdir. Və rida bi maqa'il eqdari, onun qüdrətini Allahın qədərinə razı olmaqdır və təslimlühü hükməh onun hökmünə təslim olmaqdır və təvəkkül əleyhi ona təvəkkül etməkdir ona təsdiq biji, və təsdiq rusulühü fi kulli ma xbəru bih və qeyr-i zalik mimma huwa nafiun və silahun lil-abdin və salahun lil-abdin ona təvəkkül etməkdir onu təsdiq, etmək, onun təsdiq etməkdir onun gətirdiyi rəsul onun rəsulularını təsdiq etməkdir və rəsuluların gətirdiyi hər şeyə boyun əyməkdir həqiqətidir hər şeyə təslim olmaqdır Fayda və islah deyildikdə, qul üçün fayda və islah deyildikdə qəss olunan budur. Şəh yoxdur ki, qardaşlar, demokratiya bu sayılanların hamısını nəfy edib. Bu sayılanların heç birinə əmr etməyib. Hç bir demokratiyada valideynlərə yaxşılıq, valideynlərə yaxşılıq etmək, qonşulara yaxşılıq etmək, ədalətli olmaq, sədaqə vermək heç biri yoxdur. Belə bir əmr var, yoxdur heç birini əmr etmək. Bunların hamısı əsildir. Bu gün İslam bəldələri adlandırılan yerlərdə bu hökümlərlə hökm verənlərin İslamdan heç bir nəsibi yoxdur. Əksinə bu hökümlərdə yalnız zərər və şər var. Bu hökümlər Allah əzze və cəllənin haramlarını halal, halallarını haram etmişdir. Onlar şəriətin keçərsiz olduğunu, bizim zamanımız üçün yetərli olmadığını etiqad edir, hətta dilləri ilə bunu etiraf edirlər hər birinin müqəddəssatı var. İslam dininin öz toxunulmazlıqları var, müqəddəsləri var ki, bunlara toxunmaq, bunlara qarşı həddaşmaq olmaz. Eyni ilə demokratiya dininin də öz müqəddəsləri var, toxunulmazları var ki, bunlara qarşı həddaşmaq olmaz, bunları təqir etmək olmaz, söymək olmaz. Onların toxunulmaz dediyi demokratiya dininin də, İslam dininin də hər birinin toxunulmaz dediyi şüarları var. Və bu hədləri aşanda İslamın öz hədləri var. İslam dininin o hədləri aşan kəslərə qarşı cəzaları var. Demokratiya dininin o hədləri aşanlara qarşı öz yazaları var. Hər biri ayrı-ayrılıqda müstəqil bir dindir. Hər biri bir dindir. Yəni bir insanın həm demokrat, həm müsəlman deməsi, bir insanın həm xristiyanam, həm müsəlmanam deməsi qədər gülünc bir şeydir. Tamamilə fərqli-fərqli bir dindir. Və Ən dəhşətlisi bu gün həmin kəslərə Allahın hökmü ilə deyil, demokratiyanın özünə hakim edib, hökmlə hökm verən kəsləri müsəlman demək. Bu, yəni ən dəhşətli və ən gülünç bir biabürçülüktür. Elə odur ki, bu zülmətlərin, bu batillərin, bu uydurulmuş dinlərin içində Allahın rəsul göndərməsi və kitab nazil etməsi qulları üzərində ən böyük neməti və fəzilətidir. Təsərrüblərin bu qədər zülmət içərisində, bu qədər batil dinlərin içərisində Allah əzəvəcə ilə rəsul göndərərək, kitab nazil edərək səni buna müvəffəq edib, səni nura çıxardı. Bu Allahın ən əzəmətli nemətidir. Sonra İbn Teymiyyə rəhiməhullah davam edərək buyurur ki: "Vələu la risalətun lam yahtadi al-aql ilə tafasil al-munafa'a al-mudarra fi al-ma'aşe." Əgər risalət olmasaydı, Qul öz ağlı ilə təfsilatlı olaraq həyatında nəyin xeyr, nəyin zərər olduğunu bilə bilməzdir. Risalet olmasaydı öz ağlı ilə bilməzdir. Fəmin a'zama ni'amullah ala ibadihi wa ashf minnetun aleihim an arsala aleihim rasulu. Bu Allah azza ve celle-nin qulları üzərində ən böyük neməti və ən şərəfli minnətidir ki, Allah rəsullar göndərdi. Wa anzala aleihim kutubihi wa bayyana lahum siratal mustaqim və onlara kitab nazil etdi və insanlara siratıl müstəqimi doğru yolu bəyan etdi. Və əgər bu olmasaydı, rəssullar gəlməsəydi və kitablar nazil olmasaydı, insanlar heyvanlardan və o heyvanlar kimi və onlardan daha şiddətli olardılar. Heyvanlardan daha pis olarlardı. Yəni bu gün risalətdən məhrum olan Allahın dininden məhrum olan kəslər kimdir? Heyvan və ondan daha şirt şiddətli kəslərdir. Baqala fəmen qabule risalətullah və istiqamə əleyhə fəhu min xeyrül bəriyə. Kim Allah azza vəcələ risalətini qəbul edərsə və onun üzərində davam edərsə, o xeyr üzərindədir. Və men raddəha və xarəca anha fəhu min şərül bəriyə. وأسوء حالاً من الكلب والخنزير وهذا كلام شيخ الاسلام رحم الله تعالى. كيم رسالətə rədd edərsə ona təbə olmazsa o ən şərri yoldadır. خسرولبريه. Şər və o heyvanlarla kəlbun it və donuzlarla eyni səviyyədədir. Onlarla eyni səviyyədədir. Və şeyxul-Islamın İbn Teymiya sözü burada bitir. Yer əhlinin Rəsulullah-ın ehtiyacı günəşə, aya, yeməyə, içməyə olan ehtiyacından daha çoxdur. Allahü Teala rəsulü insanlar ilə Allah arasında vasitəçi səfir rolunu oynayır. Allahü Teala rəsulü insanlar arasında nə rolunu oynayır? Səfir rolunu. Allahın sözlərini insanlara çatdırır. Allahın əmrlərini və qadağanlarını insanlara çatdırır. O insanların seyidi, peyğəmbərlərin sonuncusu, Allah qatında məxluqun ən kəramətlisidir decek ki Allahu Teala ve Celle buyurur ki Allah Resul sallallahu aleyhi ve sellem buyurur ki ya eyuhen nas inma ana rahmetum muhtedun Ey insanlar mən sizin üçün rəhmat, insanlar üçün rəhmat və hidayət yoluyam. Va qala ta taala ve ma arsalnak illa rahmeten lil alamin. Allahu Teala buyurur ki Ənbiya surəsi 107-ci ayədə Biz səni yalnız aləmlərə rəhmat olaraq göndərdik. Aləmlərə rəhmat olaraq göndərdik. Bəzən Belə bir sual verirlər. Müşriklər və ya digər insanlar sual verirlər ki, Allah həzə və cəllə ayədə dedi ki, biz səni aləmlərə rəhmət olaraq göndərdik. Bəs niyə peyğəmbər cihad edir? Niyə bu qan tökür? Halbuki Allah Rəsul buyurdu ki, "Ümmürtu ən uqatilənnəs. Mənə insanlarla vurüşmək əmr olundu." Rəhmət varsa, Allah Rəsul rəhmət üçün göndərlibsə qan tökmək nədir? İbn Kəsir Rəhiməhullah ona gözəl bir açıqlama verir təfsirində. Buyurur ki, Allah yolunda kafirlərlə cihad etmək kafirlər üçün bir rəhmətdir. Çünki əgər risalətlə, dəvətlə cihadı əhşəriyyəti qəbul etsələr, cihad yolu ilə ya qəbul edəcəklər, qılıç vasitəsi ilə qəbul edəcəklər, bu onlar üçün rəhmətdir. Yox, əgər qəbul etməsələr günahları çox almadan, günahları daha şiddətləndirmədən öləcəklər Allah həzə və cəlliyyə az günahla qoruşacaqlar. Bu da onlar üçün rəhmətdir. Yəni hər bir, hər bir halda Allah Rəsululu aləmlərə rəhmət olaraq göndərilib. Yəni Allah Rəsulunu aləmlərə rəhmət və bütün məxluqlar üzərində hüccət olsun deyə göndərdi və qullarına əmr etdi ki, Rəsulə itaat etsinlər, onu sevsinlər, əmr etdiklərinə boyun əysinlər, qadağa etdiklərindən çəkinsinlər, onun haqqlarını qorusunlar. Bunla şahadətin tələbidir. Muhammədun Resulullah sözünü deyən kəsdən tələb olunan şərtlərdir. Yalnız onun qoyduğu yolda getmək, onun yolundan başqa bütün yolları bağlamaqdır. Kim onun yolundan başqa bir yol təyin edər və o yol ilə gedərsə, şahadətini pozmuş və kafir olmuşdur. Sonra müsennə İbrahim Mahlaburi ki: Varisul hudaat lil-anām. İnsanlar üçün hidayət olaraq göndərilən rəsulara iman. Hidayət nədir? Yəni bir yola yönəltmək, bir yolu göstərmək, istiqamət tərif etmək, bir istiqamət göstərmək buna deyirlər hidayət. Şərt deyil ki, o yolu qəbul edəsən, o yola yönəlsən də, yönəlməsən də, sənə o yolu göstərənə hidayət edən deyilir. Bir kəsə bir kəsə hidayət yolunu göstəlibsə, sən ona ittiba etsən də, o yola yönəlsən də, yönəlməsən də O kəs hidayət edəndir, hidayət göstərən deməkdir. Necə ki Allah Rəsul sallallahu alayhi və səlləm bir hədisdə buyurur ki: "Yəti'n-Nəbi və ləyəsməhu ehadun." Peyğəmbər gələcək qiyamət günü onun yanında heç bir kəs olmayacaq. Peyğəmbərləri tərif edir, peyğəmbərlər gələcək yanında 5 nəfər olacaq, 10 nəfər olacaq və s. elə deyir ki, hətta bir peyğəmbər gələcək qiamət gününün yanında heç kəs olmayacaq. Yəni həmən Nəbi hidayəti göstərmişdi. İnsanlara hidayət yolunu göstərmişdi, amma icabət edən olmamışdı. Hidayət mücərrəd olaraq təbliğ etmək, çatdırmaq deməkdir. Rəsulun vəzifəsi yalnız çatdırmaqdır. Qəbul etmək və etməmək bunda taufiqi hidayət deyil ki, heç kəsin əlində deyil. Taufiqi hidayət nə Rəsulun, nə də başqasının əlində deyil. Bu sifət yalnız Allah həzə vəcələ aittir. Hidayət sözünün bir mənası bəyandır. Allah həzə vəcələ buyurur ki, Secdə surəsi 26-cı ayədə: "Əvələ yem yəhdiləhum" onlara yehdi beyan eden gelmedi mi? Havalem yehdi Onlara beyan olunmadı mı? Burada yehdi, hidayet sözü beyan manasındadır. Kale <laughs> ee, Ebu Ömer ibn Ala'i ma'nahu au lem yubeyyin lehum ve ca'al hidayet bi ma'nal beyan huvel aslu fihi. Ebu Ömer İbni Alâ'yı buyuruyor ki bunun manası yani onlara beyan eden Bir kəs gəlmədi mi? Onlara bəyən olunmadı mı? Burada mə, hidayət bəyən mənasındadır. Hidayət kəlməsi Quran-Kərimdə 2 mənada zikr olunmuşdur. 1. yalnız Allah'a xas olan tövfiqi hidayət. 2. bu yalnız Allah'a xasdır. Necə ki Allah həzə vəcələ buyurur ki: "İhdinə sıratal müstəqim." Bizi sıratıl müstəqimə hidayət et. Biz namazda Fatiha surəsində dua edirik. Bizi sıratıl müstəqimə hidayət et. Bunu Allahdan istəyirik. Yenə Allah həzə vəcələ buyurur ki: Elhamdülillahi ləzi hədənə lihaza. Bizi buna hidayət edən Allah'a həmd olsun. Bizi doğru yola hidayət edən Allah'a həmd olsun. Yenə Allah həzə vəcələ Yunus surəsi 35-ci ayədə buyurur ki: Qulillahu yahdilil haq. Də ki, haqqə hidayət edən yalnız Allahdır. Haqqə hidayət etmək Allah'a xasdır. Yəni Allahu Teala Nəhl surəsi 37-ci ayədə buyurur ki: "İnna Allaha la yahdi men yudillu." Allah zəlalətdə olanları hidayət etməz. Bu birinci tövfiqi hidayət yalnız Allah'a xassdır. Allahdan başqa heç kəs buna qadir deyil. İkinci dəvət və irşad hidayəti. Bu isə rəsulara da xass hidayətdir. Dəvət və irşad. Allahu Teala Rad surəsi 7-ci ayədə buyurur ki: İnəmə antə münzirun və lə kulli qəumin həd. Həqiqətən yalnız sən qorxusansan peyğəmbərə deyək ki sən yalnız qorxusansan hər bir qəvmin hidayət edəni var. Hər bir qəvmin hidayət edəni var. Demək ki hər qəvmə hidayət yolu göstərən gəlmishdir. Yəni Allah həzə vəcə ilə şura surəsi 53-cü ayədə buyurur ki inə kələ təhdi ilə sıratim müstəqim. Həqiqətən sən sıratul müstəqimə hidayət edənsən sən doğru yola hidayət edənsən ancaq təvfiqi hidayətə gəldikdə isə dedik ki bu yalnız Allahın əlindədir başa düşdüzsə hidayət iki mənadadır Allaha xas olan insanlara xas olan Allaha xas olan təvfiqi yalnız Allahın insanın qəlbinə yerləşdirməsidir insanlara xas olan insanlar dəvət edir insanlar dəvət edirsə insanlar hə bəli o da hidayət edəndir artıq Ancaq Allah haxs olan insanlara xastəy. Necə ki Allah əzəvəcə ilə buyurur ki: "Leysa aleyke hudahum". Bəqərə surəsi 272-ci ayədə peyğəmbərə deyir ki, "Onların hidayəti sənin əlində deyil. Onların hidayəti sənin əlində deyil. Leysa ləkə min əmr şeyun. Səndə onlardan heç bir şey yoxdur. Yəni sən onları əsla hidayət edə bilməzsən. Leysa aleyke hudahum, və lakinəllahu yehdi men yəşaa." Sən onları hidayət edə bilməzsən, lakin Allah istədiyini hidayət edir. Əgər sən insanları haqqa dəvət edirsənsə, hidayət yolunu göstərirsənsə, sən bu mənada hidayət edənsən. Bu mənada sən də hidayət edənsən. Bura qədər başa düşdünüzmü qardaşlar? Sualı olan var mı? İnşallah davam edəcəyik rəsulara ittiba rəsulara iman mövzusunu. Bununla kifayətlənək. Sübhənəkə Allahumma və bihamdik. اشهد ان لا اله الا انت استغفرك واتوب اليك